Prezident İlham Əliyevin 5 fevral tarixində imzaladığı fərman cəmiyyətdə şok effekti yaradıb. Belə ki, İlham Əliyev 17 oktyabr 2018-ci il üçün nəzərdə tutulmuş seçkilərin vaxtını dəyişərək onu 11 aprel tarixinə keçirib. Qeyd edək ki, hələ ötən həftə Yeni Azərbaycan Partiyasının sədr müavini Əli Əhmədov prezident seçkilərində yapın namizədinin İlham Əliyev olacağını bildirmişdi. Baş vermiş olaya münasibət bildirən siyasi şərhçilərin əksərinin fikri belədir ki, buna səbəb hakimiyyət daxili qarşıdurmalardır. Konkret olaraq, Paşayevlər klanı Mehriban Əliyevanın namizəd olmasını istəməsi haqqında məlumatlar dolaşmaqdadır. Belə ki, Mehriban Əliyevanın uzun müddət idi ki, təbliğatı gedirdi. Cəmiyyətin bir sıra tanınmış simaları birinci ledinin prezident olacağı halda islahatlar aparacağı barədə fikirlər səsləndirib.